Salam, hamınızı xoş gördük. Bugün mətbəximdə arpa şəhriyə plovu hazırlayıram. Sadə üsulla hazırlanandır. Müxtəlif üsullarla, düyü ilə və yaxud digər dənli bitkilərlə, tərəvəzlərlə hazırlanır. Arpa şəhriyə plovu son dövrlər Türk mətbəxindən çox məşhur olan, yəni xanımlarımızın da çox sevdiyi bir plovdur. Düyü ilə bərabər onu da hazırlayırlar. Bizə lazımdır 2 stəkan arpa şəhriyə, 1 xörək qaşığı kərəyağı, 2 xörək qaşığı bitki yağı və 1 çay qaşığı duz. Bu, sadə plovun hazırlanması üçün bizə lazım olan ərzaqlardır. Plov üçün mən 300 qram toyğun döş ətindən istifadə edirəm və 1 ədəd soğan lazımdır. Duz istiyot zövqə görə. Arpa şəhriyə düyü deyil, makarondur. Digər bir videoda bunun haqqında məlumat vermişəm. Buğda unundan və manlı yarmasından hazırlanır. Tavaya yağ əlavə edib, içərisinə şəhriyəni əlavə edirik. Və yağda qovururuq. Bir qədər rəngi dönənə kimi yağda qovururuq. Şəhriyə seçərkən mütləq alanda paketin üzərinə baxın, plov üçün yazılsın. Çünki şorbalar üçün olanda tel şəhriyə olur. Bir qədər qovururuq. Tam qızıl rəng alanda üzərinə 4 stəkan qaynar su əlavə edirəm. Duz əlavə edirik və van odda suyu çəkilənə kimi pişiririk. Çox zəif odda pişirmək lazımdır. Toyuq ətini yağda qızardırıq. Üzərinə doğranmış soğan əlavə edirik. Hər ikisi yağda qızardılır. Və artıq dəm aldıqdan sonra şəhriyə plovunu süfrəyə veririk. Dəm aldıqda dəndən qalır. Çox ətirli və dadlıdır. Artıq plovumuz hazırdır. Çox dadlı, ləzzətlidir. Ətri də çox gözəldir. Yağda qovurub dəmə qoyduqdan sonra gördüyünüz kimi dəndən qalıb. Bütün ət yeməklərinin yanında qarnir kimi süfrəyə verə bilərsiniz. Turşularla, ayranla çox dadlıdır. Hazırlayan hər kəsə nuş olsun. Ruziniz bol, bərəkətli olsun. Videonu bəyəndinizsə like edin. Kanalı izləməyi unutmayın. Sağ olun.